Salam hörmətli izləyicilər, hər kəsi xoş gördük. 7 noyabr 2024-cü il. Gördüyünüz bu simentalı yanı balalı maaş satılır. Maaş sahibi dediyinə görə altındakı bala alaqara cinsinə olan erkək baladır. Erkək balaylandı gün ərzində səhər axşam 2 evniyə təmiz 6 litr maaş sahibi dediyinə görə süd verir. Buyurun, baxın dəyərli izləyicilər, gördüyünüz bu simental hal-hazırda Sumqayıt şəhərindədir. Qiymətin 3000 manata deyir, sahibi aşağı yeri var.